Dünyada çox peşələr var. Hər bir ölkədə. O cümlədən müstəqil Azərbaycanda da. Amma bütün peşələrdən xalq üçün, millət üçün, hər bir vətəndaş üçün, devlət üçün ən vacib, ən dəyərli peşə bu milləti, xalqı, torpağı qorumaq peşəsidir. Yəni, hərbi peşədir. Siz özünüzü bu işə sərf etmək qərarı almışsınız. Mən sizin bu qərarınızı dəstəkləyirəm. Və Azərbaycan gənclərini dəvət edirəm ki, onlar çoxları bu yolu seçsinlər. Çünki bu yol şərəfli yoldur. Ən şərəfli peşədir. Mən məmnunam ki, ilbəil bizim Azərbaycan gənclərinin bu peşəyə marağı artır. Biz isə devlət, mən, Ali Baş Komandan, bu peşənin Azərbaycanda təhsil sahəsində inkişaf etməsi üçün hər bir şey edəcəyəm. Və inanıram ki, siz gələcəkdə də heç vaxt heyfsilənməyəcəksiniz ki, bu peşəni seçmişsiniz. İnanıram ki, siz gələcəkdə də daha da çox iftixar hissi keçirdəcəksiniz ki, bu peşəni seçmişsiniz. Və eyni zamanda inanıram ki, hər bir Azərbaycan vətəndaşı da, bizim müstəqil devlətimizin cəmiyyəti də bu peşəni seçən adamlara, bu peşə ilə məşğul olan adamlara, bu yolla gedən adamlara daha da böyük hörmət, ehtiramla yaşayacaqlar. Mənim üçün hər bir əskər, hər bir döyüşçü, hər bir zabit Azərbaycan vətəndaşlarının hər birindən daha da qiymətlidir, daha da yüksəkdir.